Salam hörmətli imtahan iştirakçıları. Mən Dost Akademi Təhsil və Təhsil Mərkəzinin tarix müəllimi Fəriz Ağayev. Bu gün sizlərlə 23 20 yanvar 2021-ci tarixdə Dost Akademi Təhsil və Təhsil Mərkəzinin tərəfindən keçirilmiş sınaq imtahanında 8-ci sinifə düşən tarix suallarının izahı təqdim olunacaq. Birinci sual 18-ci əsrin 20-ci illərində bütün səfəvi xanadanın əsir alındı. Bu 700.722-ci də baş vermiş hadisədir və Əfqanlar tərəfindəndir. Düzgün cavab seçə variantı. İkinci sual 1922-ci ildə manifest nəşr edilir. Edilərə Şirvan və Xəzər yarım bölgələrə göndərilmişdir. Bu isə B bəndi Rusiya tərəfindən I Piotr bu işə başçılıq rəhbərliyi etmişdir. Düzgün cavab B bəndi. 3-cü sualda kronoloji ardıcıllığı müəyyən edin. Burada e, deməli Rəşid müqaviləsi, daha sonra 2-ci tərəf masmı devrilməsi və 3-cü abbasın hakimiyyətə gəlməsi olacaq. Ardıcılığımız yəni 2, 3 və 1. Düzgün cavabımız C bəndidir. 4-cü sualda 18-ci əsrin 20-ci ilinə bağlı olmuş müqavilələr soruşulur. Petroburq müqaviləsi 1723-cü ilə aiddir və 20-ci ilə aiddir. 2. 1732-ci də baş verib və bu 30-cu zəiddir. 3. İstanbul, İstanbul 1724-də Rusiya və Osmanlı tərəfindən islanan 20-ci dəərə aiditdir. 4. Gəncə, Gəncə 1735-ciyə aiddir. Bağdad 1733. 4-cü sualın üçüncü zalımız 1 və 3 A bəndi. 5. İrəvan Osmanlılardan azad edildi. Bu Şah Abbasın birinci Şah Abbasın dövrünə aid olan hadisədir. İlkincə Təbriz 1603-də Əlavəsin 1604-cü ildə azandoq qazanmışdır. Yəni düzgün zəlməz deyə variantı. 6-cı sual. 17-ci əsrin ikinci yarısında aparıcı torpaq mülkiət formalarını müəyyədin. Burada isə düzgün zəlməz divan və xalisə torpaqlarıdır. Yəni E variantı. 7-ci sual. 1724-cü ildə İstanbul müqaviləsi ilə Cənub Qafqaz Rus-Sin Hans dövlətlərinin arasında bölüşdürülmədi soruşulur. Bəli, Rusiya ilə Osmanlıdır bu. Düzgün cavabımız A variantı olacaq. 8-ci sual. Nadir Şah efşaran hakimət dövrünə aid deyil. Nadir Şah 1736-dan 1747-yə qədər hakimiyyətdə olmuşdur. A bəndi 1. sənə müstə, yəni bu 1740-cu ilə aiddir, yəni şahın hakimət dövrünə düşür. B bəndi hadisələrin 1743-dür. Cəbən Hindistana yürüüşməyin 39-cü rəis müqabiləsi 1732 dövlətinin üçbəldə bənabolunması bu da Nadir Şahın hakimiyyətinə aiddir. 8-ci suala Nadir Şahın hakimiyyət dövrünə aid olmayan hadisə hansıdır? D bəndində düzəlişli müqabiləsi. Nadir onda hələ şah elan edilməmişdi. Düzgün cavabımız D variantı. 9. Lalə dövrü kimi tanınan dövr hansı dövlətə aiddir? Larə dövrüşü müttənan dövr Osmanlı e, İmperatorluğunda İbrahim Paşanın keçirdiyi islahatlar dövrü ilə bu e, dövrə aiddir və düzgün cavab B bəndi Osmanlı dövlətinə. 1642-1646-cı illər İngiltərə tarixə aid olan olanı mən idim. A bəndi uzun müddətli parlamentin çağırılması bu 1640-cı ilə aiddir. Onun üçün müddətinə çağırılmışdır əbə məntiqi gələ hərəkətinə baş verməsi, bu isə deməli 49-cu ilə aid olan hadisədir. Prayt təmizlənməsi 1648-ci ilə aiddir. Levellər azad demokratik xalq hərəkətinin baş verməsi, bu isə vətəndaş müharibəsindən sonrakı dövrə aiddir. D variantı vətəndaş müharibəsindən baş verməsi, bəli. Bu isə 1642-1646-cı illərə aiddir. Parlamentlə kral arasında gedən mübarizədə Ya parlamentin qələbəsi ilə başa çatmışdır, parlament tərəflərinin qələbəsi ilə. Düzgün cavab Y variantı. 11-ci sual 1739-cu da imzalanmış müqaviləni müəyyən edin. A bəndi 1-ci İstanbul, 1-ci İstanbul 1590. B qəsrişi 1639, Belgrad 1739-cu ilə A il müqavilədir. D bəndi Yası, 1791, Y bəndi Baqça Saray. Bu 1908-ci il Belgrad müqaviləsi Osmanlıların Avstriya arasında imza olunmuş sülh müqaviləsi idi. Düzgün cavab C bəndidir. 12. Kırım necə il dövlətə birləşdirildi? Kırım 1883-cü ildə Rusiya dövlətinə birləşdirildi. Tavriq adı ilə inhaq edildi. Düzgün cavab A bəndidir. 1949-cu ilə aiddir. Bir pray təmizlənməsi 1948 Çıkarın edam edilməsi bəlimən 49-cu aytdır. 3 kronvinin Lord Protector ilan edilməsi bu 1653-cü ilin 54-cü ilə aid olan hadisədir. 4 e, İngiltərə spesifik elan edilməsi isə bu 1649-cu ilə aiddir. Düzgün qalmaz 2 və 4 A bəndi. 14-18-ci əsrin 2-ci rübünə aid olan aid olanı mən edin. E, belə də ki, belə ki, e, bilinmiş kimi bir əsrin 4-dürübdir. E, yəni asrı rüblərə bəsən 4 rüb düşür. E, rübdə 25 ildir. İndi bizə lazım olan e, 1725-dən əldəyə kimi olan e, hadisələri tapmaqdır. Hadisələri tapmaqdan daha doğrusu A bəndi İstanbul müqavəssəsi bu 1724-cü il 1-ci rübə aiddir. B bəndi Afqanların isyanı həyata keçirilməsi 1722-ci il 1-ci rübə aiddir. C bəndi Hazzafın isyanı bu da 1721-ci il 1-ci rübə aiddir ə masterləşmə müqaviləsi 1932-ci ilə aiddir. Yəni 18-ci əsrin 2-ci rübləə aiddir. Y bəndi Petroq 1723, bu da 1-ci rübayətin. Düzgün cavabımız D bəndi. Sonuncu sual, 15-ci sual. Xronoloji ardıcıllıq məni idi. Gəncə müqaviləsi 1935, Süqvəşən vurul 1936. Bağdan 1933. Düzgün cavabımız 312, yəni A variantı. Sonuncu sualında izah ilə tanış olduq. İnşallah növbəti imtahanlarda, növbəti izahlarda görüşənədək. Sağ olun.